Aparıcı Vüsal Əlizadənin bacısı mədə kiçiltmə əməliyyatı olunub. Aparıcı öz Instagram səhifəsində paylaşım edib. O, bacısının əməliyyatında iştirak edib və həmin anlardan fotoları izləyiciləri ilə bölüşüb. Kim belə ürəklidir ki, bacısının mədəsini əlində saxlasın? Belə qızlar var. Mədənin kəsilən hissəsi kənarda şar kimi doldurulub. Yəni, böyük görüb qorxmayın. Bacım bir aya 90 kilogramdan 12 kilogram çəki atıb, həyat eşqi artıb, psixologiyası dəyişib. Daha özgüvənli və xoşbəxt olduğunu hiss edirəm, deyə o paylaşımına qeyd edib.